İndiyə qədər dövlət büdcəsindən bərpa prosesinə 7 milyard dollardan çox vəsait ayrılıb. Bunu Heydər Əliyev və Türkiyə Respublikasının 100 illiyinə nəsir olunmuş Azərbaycan-Türkiyə investisiya forumunda çıxışı zamanı iqtisadiyyat naziri Mikal Cabbarov dedi. Bərpa işlərində türk şirkətləri çox fəal iştirak edir. İndiyə nə qədər türk şirkətləri ilə bağlanılmış müqavilələrin həcmi 3.4 milyard dollardan çoxdur dəyər olaraq və özünüz nuca edə bilərsiniz ki, hansı dərəcədə biz bu bərpa işlərində türk şirkətlərinin bilik bacarıqlarına önəm veririk və digər tərəfdən və ilk növbədə bu Azərbaycan Respublikası prezidenti cənab İlham Əliyevin müharibət bitən kimi və bərpa işləri bitən kimi verdiyi bəyanatın yanı Azərbaycanın yanında olan dost dövlətləri, qardaş dövlət Türkiyəni təmsil edən şirkətlərin ə, həmin işğaldan azad edilmiş ərazilərimizin bərpasında da fəal ə, rolunu görmək istəyibdir və bu gün biz bunun şahidiyik. Nazir əlavə etdi ki, son üç ildə ölkəmizin sərmayə resurslarına böyük qayğısın təmin edilməsinə və işğaldan azad olunmuş ərazilərin bərpasına yönəlib.